هر چیم چه اولدو عشق آشناسی اوت توتسا یانسا چیخماز سداسی یانسام دیلیمدن ناولم اوجالماز یانماقدی یانماق عشقین جزاسی یار مست özündən من مست özündən من شوقم artır یارن cəfası من باودا içdim zahid qanımdan yavrəb yıxılsın zühdün bənası ömrə güvəndi vəslindən ötrü ömrə nə fayda yoxdur vəfası tərki səlamət qıldım əzizim gördüm ki sənsən dərdin dəvası attım cəhanı oldum barışmaz dardır nəhayət eşqin hər ağzı Thank you.